بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والعاقبة للمتقين، والصلاة والسلام على رسوله محمد وعلى آله وأصحابه أجمعين، وبعد. السلام عليكم ورحمة الله وبركاته. بزجا كب برادر لدن و عموي خلقتن كلياتين سوال لدن بري أساسي كبراق حاضر بير مانا شو كنت تشلن يتين سوال لدن بري Həsən Damla deyən kişi çıxgənlər, şu kişinin təşxis qoyuşluqi, kəsəlgət diagnoz qoyuşluqları və şu kişini davalış üslubları şəriətimizə qarşı eməsmi və biz şu kişiyə barıb davalansək, ya ki, görünsək, şəriətə xilaf iş qoymaqən boləmizmi deyən savallar güdə köpəyib getdi. Dər həqiqət, hazır ki, günümüzdə internet tərmaqlərədə cüdəyəm şavşu gə səbəb boğən bir mavzuqə əylənib barmaqdır. Bungə əhli ilimlər və şəriətdən bahabər boğən insanlar amməvi xalqqə şəriət nəmə deydi, şəriət nüqtəyi nəzərdən şəriətinin sözünü gəpirişlikləri indi orunlayıb olar. Mömin kişi bundayı bu ahvallarda Bunday ahvallarda etibarsız qaldırışlıqı, bu nərsələrdə sükut saxlat oturuşlıqı caiz məsəldi. Bayan qılışlıq orını kegən vaxtda bayan qılmədi. Əs-səkütü ənil haqqı şeytanın axrasını işədi. Xaqını bayan qılışlıqdan sükut saxlaşlıq, o saqav şeytandır deyənlər. Şunun üçün xaq kegən vaxtda onu bayan qılınışlıqı əhli ilimlərinin boynudəki vəzifələri ekəm. Peyğəmbər sallallahu aleyhi və səlləm özünün mübarək hədislərdə bayan qıladı Mən ra'a minkumun nunkara fəl yugayyirhu biyədihi fə in ləm yəstətiq fə bilisənihi və dəlikə adaful iman. Sizlərdən bittəyilər bir münkərini görsənlər deyənlər onu qolu bilən qaytarsın deyən. Əgər şu qolu bilən qaytarışlıqqə qadır bu məsəd tili bilən qaytarsın deyənlər. Demək, qolu bilən qaytarışlıq o sultanlarının vəzifəsi, o patişahlarının vəzifəsi. Endi tili bilən qaytarışlıq isə alimlərinin vəzifəsi, əhli ilimlərinin vəzifəsi münkərini görgəndə qaytarışlıq. Əgər tili bilən qaytarışlıqdan həm acizlik qılsa, qalbidə, dilidə yaman görsün, qalbədə yaman görsün və bu isə eyn imanın zəifliqidir deyən və başqa rivayətlərdə öşə həm bəmək deyən bəlsa onun qalbədə sidanə, danəcə həm iman yox deyənlər. Resulullah sallallahu aleyhi və səlləmdən Nu'man ibn-i Bəşir radiyallahu anhu rivayət qılədi Allahın hüdudlərdə qaim bəgən kişi bilən Allahın hüdudlərini paymal qılgən kişilər min misali Allahın hüdudləri çəkərələri halal və haram çigərələr, münkər, məruf və münkər bəgən çigərələrini paymal qıyan kişilər bilən, günah qıyanlər bilən, günah qıyanlərinin misal, bir kemiyəkə çıxan kişilərə oxşaydı. Onlar kemiyəni qayrıqə cələşəmiz deyişədi, ortaya Qur'a təşəşədi. Qur'a təşəşədi, onlardan bittəsi kemiyənin pəski qısmı cələşədi, ikincisi kemiyənin tepə qısmı cələşədi. Pəski qısmıdəki turgənlər əyçişədi, biz suğa çıxışımız gərək, taharətkə su alış üçün tepəkə çıxıb, dengizdən su aləmizdə, keyin pəski qısmıqə kemək düşəmizdə işəddə, şün dəyəxilin davam etib barəb. İçidən biri turub əytədi ki, biz hər su üçün çıxıqəndə tepədəkilər gə azar yetkizəmizmi? Bundan körə kelinlər, keməni pəsədə oturubmız. Biz şün dəyə keməni teşədəkən bəlsək, su bizgə özümüzgə kirp gələdi, deyişib, keməni teşini başlayıdı. Şün də tepədəkilər əgər öy toxtayınlar, Nə qiyəbsizlər, bu dürüst məhz deyib, qoludəki nəsələrini alıb qoyub qoludan düşəsə, iki olaraq həm nəcaq təfədə deyib. Əgər həb bilgənini qısın deyəndi, teşədirmi, su aladırmi deyib təşəb qoysa, onları həm halaq qoladı, özləri həm halaq qoladı deyib. Şunun üçün münkərinin körgən vaxtda, münkər sadır qoyan vaxtda, öşəni qoludan üşləb, onu toxtatıb, tır bilən bolsun. Vəni, şu münkərgə rəddiyə verir. Münkərinin münkər ekənliyini bayan qılışlıq əhli ilimlərini və xasətən mənə damrələrinin vəzifəsi bu qısaqlanıb qalır.
Bazı kimseler sizlerge şu nerseni muhakeme kılıçtan başka nerse takılmaya kaldı mı? Ya ki bu mesele ne gereği var idi? Adamlarga faydası tegip durup diyor endi şu Hasan Tabib'nin. Ya ki bu mesele kança adamlar bana şifa taktik diye diyor. Ne meklesler indi o şen gerek diye kılgen de degen nerselerini ortaya teşeşedi. Bu tabi. Ama bu deyip eğitişlik şeriatdaki nafuru nerse hesaplanır. Şeriatimizde nafuru nerse hesaplanır. Az yine menfaat görüşlük bilen şeriatke hılaf nerseni Peygamber sallallahu aleyhi ve sellem hemmemiz bilemiz falbinlerge barışlıktan bahşilerge barışlıktan kaytargenler onu hemmemiz bilemiz. Şimdi bir adam yetişi mümkün. Bir adam yetişi mümkün. O şey falbinlerge baradı da falbinlerde egerçe ularda fayda görse hem kısmen o şeylerden bir menfaat tapılsa hem çünkü barışlıktan Peygamber aleyhisselam kaytargenler. Falbinge. Şimdi onge karşı çıkartıyan adam var mı? Nümege yani dedi. Bana bu yerde ayırdı ki bazıları ayırdı ki ben menfaat gördüm deyip. Falbinden menfaat gördüm deyip. Hani menfaat gördünüz deyse kımmet baka bir üzgün mü, ziregin mi yok artık koydum da hiç cem topu olmasından falbinge var gelindir. Falbin ayırdı verdi falanca ayırdı turup da üzgünüz deyip. Gelip karasam hakikaten hem şu yerde dururken iken şu bahşi, şu falbin menge şunu görsettir verdi. Ben bunu iş almayı İlacım yok deyip. Yani kimdir ayırdı, ben cüzde keserlerinin uğraşlarda, doktorlarda körünüp hiç fayda tapmadım da keyin bir falbinge var geldim, öşe kürt süp oldu da şundan ben düzeltip gittim deydi o. Yani kimdir ayırdı, yerim bilen ailemiz bozulup yeter diyen derecede ki fal deyip birbirimizle. Yerim benden şundan soğuk gitti, bir falbinge vardım da üstüme soğutma kıldım. Yerimi menge istiverin, ailemi sakla verin dedim. Keyin falbin menge bir nerseler verdi, yerimge varıp içirdim de şundan keyin bana İsir ailemiz saklandı. Bana menfaat faldığından menfaat gördüm. Değişi mümkün. Ama bunun hemen haram. Haram yol bilen siz özünüzü meclis eserlerde iş antırmayız. Demek eğer bir kısmen fayda görseyem şeriat kaytargenliği nüktayı nezerden şu işini kılıçlıkının özü haram saklanırken. Onun için demek ki şimdi şundan başka mesele kurup kaldı mı? Ya ki hemen şu nesini getirdiğin bu kaldı mı? Dediğin olsa biz ayırtemiz ki yok. Adamlar şu nesini bari yaptıyken mi? Biz şu nesini münkerliğini bilgenimizden ki kaytarışlıkımız gerek bulat deyiz. Resulullah sallallahu aleyhi ve sellem'in hadislerde مَنْ اَتَى كَاهِنًا اَوْ عَرَّافًا فَصَدَّقَهُ بِمَا يَقُولُ فَقَدْ كَفَرَ بِمَا اُنْزِلَ عَلَى مُحَمَّدٍ Kim falbinge barıp şu falbinin aldığı oturup ekkenini doğru et yapsız, doğru taktınız. Aynı şu kesel mende var idi. Aynı şu yerim ağır idi yani idi. Aynı şu naka mesela başımdaki müşkülüm şu naka idi, size etken naka idi. Aynı ailemdeki problemlerim, ailemdeki müşkülerim şu naka idi. Siz beni doğru ettiniz dese o Muhammed Aleyhisselam'a nazil bu genlerse kafir bu dedi. Din Peygamber Aleyhisselam'a nazil bu. İslam, Kur'an bana bunlar kafir bu dedi. Şunun için ihtiyat bu olabilen mesela. Güdeyem ihtiyaç oladı gen mesele. Tasdiklemeyim ben fakat baramen, ben şokurmenim dedi, onu alıp baramen. Ya ki bu mesele ben fakat eşitip bir körüp geliş için baramen deyse şey deyse Men ata kahine Men ata kahine deyip Peygamber Aleyhisselam Feserehu en şeyin felem yusaddikhu Lem tukben lehu salatun erba'in aleyle Kim kahinge, fabinge, bahşige varsa da şunu aldığa barıp bir neselerini sorasa tasdiqlamasa onu, aytganini ishonmasa, shu borib so'rasa, 40 kunlik namozi qabul bo'lmaydi. 40 kunlik namozi qabul bo'lmaydi. Biz nima uchun odamlarga, "Ey ehtiyot bo'linglar, ey ehtiyot bo'linglar, ey oxiratingizni yo'qotib qo'ymang. Ey hoji ona, qayerda o'tirganingizga bitta qarang. Haj qilgansiz, oxiratdan umidvorsiz. Nimaga bu yerda o'tiribsiz? Diningizdan ayrilasiz. Ey faloncha, buni rolik qilib chiqarmang, tarqatmang. Bu narsalar joiz emas, shariatimizga xilof narsalar." Şeytan bilen birge işlem yapken derseler der ihtiyat bunun avaylayın degen de nemesi var bunu değişlik deyilgen mesele mes de bu. Bu ağır mesele bu gen bir üçün onge can köydürüp yapırlar diyen yapırlar da bu. Hop. Ehli ilimler şunu üçün
her zamanda bunday nəsələr çıxıb duravradı. Hər vaxtda adamlarını çalğıtadigan, dinidən çalğıtadigan, aqidədən çalğıtadigan, ibadətdən çalğıtadigan, adamlarını etiqadıdan, Allahga bo'lgan etiqadıdan ularni çalğıtadigan nəsələr topulavradı. Amma əhli ilimlər şu zamanda, şu vaxtda bularını bayan qılıb, şularını əyçiliyi, ularının zimməsindəki vəzifəsi olaraq. İndi bir misal alaylıq. Nəməkə indi şuna əytəsilər, faydadan yəkdi yox, faydası deyil yəkdi yox adamlar ya, şifa baxış bul yəkdi, şifa bel yəkdi, şifa tapı yəkdi kimlərdir? Yaxşı, şəriyyətli xilaf halatda davalaşdikinin özü xara. Və şəriyyətdən çıxan halatda şifa izləşdikinin özü xara. Şunun üçün şəriyyət bu insanın hayatı. Qur'an insanın hayatı o, hayat mənbəsi o, asası. Şündəyəkən, Qur'anda insanın davalanışı və davalaşlıq üsluplərdən bir an nəsə qalb etməyən. Bir kişi çıxsa da, min Peyğəmbər məndir, davaqsa. Min Peyğəmbər məndirsə. Və özünü, peyğəmbərliyini dava qılış bilən bir gəlikdə adamlərə körünü, gözünü siləb, gözünü aç varsa, şal bulub qayan adamını, insult agənlərini şündəy davala varsa, yürgüz varsa, rəhni tüzət varsa, biz bunu haqiqətdənəm zor insan, haqiqətdənəm peyğəmbər, məqt deyəndi, yalvan gəpirsə gəpirib deyil, ləkin bir adam ki, qılıyakən işləri cüdə acayib deyəndi. Adamlar gəl, cüdəyən faydası deyəkdi, deyib, qollayımızmı, qollamayımızmı? Əgər kim şunu qollasa, o dindən çıxar. Yalğancı Peyğəmbərini qollasa, Muhammed Aleyhisselam ümməti bu məydur. Çünki biz axırı zaman Peyğəmbərini ümmətimiz. Bundan keyin Muhammed Aleyhisselamdan keyin Peyğəmbərliyini dava qılıb çıxarayan insan bu məydur. Üçün, əgər o çıxıyan adam, adamlar gəl, şifa, baxış qob çıxsayan, Əgər kəndi ki, o Peyğəmbərlik nə dava qılsa həm, o qəzzab bulədir. O qəzzab bulədir. Şunun üçün, biz onun nümələyə qərəməyimiz, kəttəliyə, onun abroliyə, onun başqasıya qərəməyimiz. Onun qılyətkən işinin şəriətkə muafıqmı, şəriətkə muafıq eməsmi, şu cəyə qərəyimiz. Əgər bir kişini görsən, havada uçuyətkənliyini, əgər bir kişini görsən, suda, dengizdə çökməsdən yürüb getiyətkənliyini görsən, ungə ağzını açıb, ah, deyib, lal qalıb, deyib, ağzını açıb, qaməgin. Xayrətin aşıb, etəqə yapışıb, qaməgin. Onu əməliyə qaradı gənəkənlər. Əgər əməli həqiqətdən həm Allah Rasulünün Körsətkəni dəqəb olsa, alımın müttəqinlərdən olsa, Allah dünə bir karamət birgən boruşu mümkünündəydi. Amma ona qəb olmasa, o bilgin ki, o şeytan deyəndir. İmam Şafi, rəhmətullahi aleyhinin sözlər. Qiyamət keçək, mənəşüz sözünü qəyərdə kim çıxsa şündəy, onu avar, yapışdırıb görürük. Mənəşüz söz, İmam Şafi'nin sözü qaydəsizdir. Asmanda uçub getiyəbsə, dengizdə çökmək getiyəbsə, ungə ağzınız açılıb, əntərilib, dümələb qamayın. Şimdi alində qarayın, onun gəl, şimdi Qur'an sünnətə qarayın. Şimdi salışdırın. Əgər o Qur'anda, yani şimdi hatta bir hafız-ı qurra-i qarı, hafız-ı zamanı bolsa, hədislərdə bayağı nəqə bolsa, mənə bu vaxtda o adam gəl, hə, indi Allah bilgən ekən də deyistə. Körəsiz kimlərinidir, adamlarını daval ediyən bu qalır. Qayırdan sizge şu nəsə geldi deysə, qayıbdan geldi deyil. Ya Rabbim Allah. Ey, mihnət qımay, ibadət qımay, peşənələrin, tüyənin ayağı da kögərib getməsdən, belin ağrıməsdən, ilim almasdən, ulamalar 30 yıl, 40 yıllər ilim alıb, ilim almasdən durub, bir uxlat durgan edin, qayıbdan kip qaqdırıb qoyan. Bittəsi, adamlarını davalaydıyan bu vaxt. Sizgə qayərdən keldi desək, həm mən tuvaletkə kirib çıxıyan edin, şu cayda mənə qayıbdan keldi deyək. Şu adamların davalarının xüsusiyyət mənə verildi. Şeytan deyən İmam Şafi. Bilgin ki, o şeytan deyən. İndi təşxis cərayanıya kesək, o kişini əlbəttə bizə həm qayıbana gətirməyimiz. Əvvəla kimlərdir bizə həm
şu təşxis cərəyanlarındakı rolüklərini, sözlərini, sözmə söz apgelib, mənə damla körün, nə deyirsiniz deyən məsələlərini qoyub, görüb, izlənib, ənə şimdə qılıngəndən keyin əytilinə deyən gəplər bunlar. Təşxis, o kişinin təşxisləri qollarını, sekin, insanını bədəniyə tegər tegməz yürgüzüb, əytədi ki, hə, sizin cigərinizdə azginə şikəs var, belinizdə, pəzvanoşunuzda azginə şikəs var, miyənin arka tərəfində şikəsləniş var deyən nəqə, şu kolunu teker tekilmez yürgüzüp durup təşxis veriyordu. Şimdi ben sizlere bir ses hava aldım. Gitti adamın adına girdiniz. Təbib dedi işte. Bu adam sizini kolunu hem tekizmedi. Tamırınızı hem müşrek görmedi. Ha, sizin beş de balayınız var iken, falan yerde bir avariyaya düşken emekensiz. Kim? Cigarinizde az yine şikayet koptururken, ayağınız sırkırırken, arka miyinizde şu az yine ağırlık varırken deyip başlasa, siz inşallah az yine dinden, Allah'tan haberiniz var deyip, siz halbin ekensiz o siz. Siz tevhüb ekensiz o. Siz bahşey ekensiz o. Deyip, ben ona kadar yıkayım ben deyip paças. Allah'tan, dinden haberiniz olsa, halbine varmayı diyen adam olsanız, şuna da beydez. Derrağ onu halbin eken bilinip kalır. Ah, nerede başlasın?